İmmunitetimizi artırmaq üçün bir qısa yollar nəsə deyərdiniz? Az yemək həqiqətən immuniteti qalır. Az yemək. Stres çəkməmək. Allah Rəsulu, ona Allahın salavat və salamı olsun buyurmuşdur. İnsan övladının doldurduğu qabların ən pisi onun mədəsidir. İnsan övladına belini dikəltəcək, yəni bədənini ayaqda tutacaq bir neçə loxma kifayətdir. Mütləq yeməsi lazımdırsa, mədəsinin 1/3-ni yeməyə, 1/3-ni suya, 1/3-ni də nəfəs alıb verməyə ayırmalıdır. Onda oruc da immuniteti qaldırır. Bəli, bəli, bəli. Mən Oruc tutmaq. deməli illər öncə təzə-təzə bu interval vərdişləri icra edəndə xəstələrdə nə gördüm? İmmunitet sürətlə qalxmağa başladı. Və mən o dövrdə də belə koronanın ilkin dövründə immun sistemi özümün hamı tanıyır məni. Xəstələrim də bilirlər ki, mən tez xəstələnirəm. İmmun sisteminin uşaqlıqdan zəif olan bir insandır. Amma korona dövründə mən bu pərsləri özüm araşdırdım. Həmişə də hər şeyi birinci öz üzərimdə eləyirəm. Yox ki, korona mən pərsə başladım bu interval pərslərinə. Bir aydan sonra korona başladı. Mən adi qripdən kontaktda xəstələnən insan, mən koronada xəstələnmədim demək olar ki, cəmi bircə dəfə. Aktiv xəstələnmə olmadı, o da bir həftə sadəcə ayaq üstü rahat keçirdim. Yəni deməsi mən o dövrdə yəqin ki, səbəb olaraq bir elmi özümdə düşündüm ki, bu mənim immun sistemimi boşa qaldırdı. Lazım olmayan məhsulları çıxartdım. Çörək məhsuludur, şəkər məhsullarıdır, tərəvəz üstünlüyü verdim, suya üstünlüyü verdim və hərəkət üstünlüyü verdim. İmmunitet qalxdı. İmmunitet həqiqətən çox aktiv hərəkət etmək, sağlam həyat tərzindən gedir söhbət, az yeməklə, bir də su qəbulu mütləq ən azı çəki heç olmasa 30 milli olmalıdır. 2 litrə qədər çəkidən asılı olaraq su qəbulu mütləq təmiz sudan gedir söhbət.